Başkan komun böyüğü gəlib, deyir, ne şikayet edir, niye deyir? Kanalımıza müraciət edən Ağdam rayonundan keçmiş məcburi köçkün Kəkli Şirinova bildirir ki, iki oğlundan biri gözdən əlildi, digəri isə Şuşada hərbi xidmətdədir. O, əlavə edir ki, aylıq sadəcə məcburi köçkünlərə verilən 60 manatda qayıqla dolanır. Maddi imkansızlıqdan yol kənarından butulka yığıb sataraq gündəlik ehtiyaclarını ödəməyə çalışır. Vətəndaş birinci qrup gözdən əlili oğluna təqaüd verilməsi üçün müraciət etmələr rəğmən onlara yardım edilmədiyini bildirir. Sakin kanalımız vasitəsilə aidiyyatlı qurumlara və imkanlı şəxslərə müraciət edərək ona yardım edilməsini xahiş edir. Hər vaxtınız xeyirli olsun, əziz və dəyərli dostlar. Sizlərin hər birinizdən videonu bəyənin, rəy yazın və paylaşın ki, üstümə ailəşsin. Və bir daha Qurban Bayramınız mübarək olsun. Arzum odur ki, inşallah gələn il Azərbaycan elə bir ədalətli, elə bir ölkə olsun ki, bu ölkədə bir dənə də olsun kasıb qalmasın. Yəni, yaxşı mərdə qalmasın da. O vaxt Qasqın komissədri Əli Həsana demişdi ki, bir dənə kasıb qalmayacaq, hamı qırılıb gedəcək. Yəni, belə, tərif eləmək. Bu günləri biz söhbət açacağımız ailə, Batur xanım, Zəhmət Umusov Meşoğlu kənara qoyub, oğlu hər bir xidmətdədir, bax, bax, bu vəziyyətdədir. Bax, bu yaşayışdadır. Deməli, Ağdam rayonunun məcburi köçkündür. Hal-hazırda Bərdə rayonunun Kədəparaq kəndində yaşayır. At, familiyamı deyil. Şirinov Kəhli Səhraq qızı. Şirinov Kəhli Səhraq qızı. Telefon nömrəni 070-515-5008. İki de evladım var. Biri xəstədir, gözlənəli. Biri də soldatdır. Biz gündə yaşayın. Bir dənə aylı qavram çörəkdir. Onunla mən... Akışan çörək olur. Bəli, bəli. Yollardan dəmir, dümür, dümür, elə bir tutulkanı neçə təhvil verirsən? Valla mən bayrıza 40 yediyəm, 50 yediyəm. Kiloyu? Bəli, bəli. Nə qədər yığasan ki, sən 1 kilo və ya 2 kilo yediyəm? 2 kilo, alın 2 manat, 3 manat, 2 manat əlidir. Onunla nətər bulanım. Bir aylığına nətər bulanım. Bir uşağımdır, gözlənəlidir. Vermirlər, pensiyadır. Vermirlər. Gözlənəlidir uşağım. Bəli, bəli. Özə daxalda yaşayırsan belə. Heç orada, heç nə bilmək, məmurlar heç itin saxlamaz. Elə bir şəraitdə yaşayır. Bir dəvədə mən bunu daxalda yaşamağını da çəkmişdim. Qurban ayı paylaşmaq, qurban bayramı paylaşmaq üçündür, paylaşmaq bayramıdır. Mən Azərbaycan dəyərli oğullarından anamıza dəstək olmalarını xahiş edirəm. Bir itinə hakimiyyətinə falan gəlib bir qapını döyər olunmu? Yox, ne düzdür qapını, amma döyər olunmu? Başqın komun böyüyü gəlib, deyir, ne şikayət edir, niyə deyirsən? Yox, elə bilə, yəni köməkləyiniz atıram belə məqsədlə. Deyir, eşim, eşim. Elə bilə. Eşim kömək görməmişəm. Dünən də, birində gitmişəm, üçün mayıb düşür. Yatdığım yerdə it də yatmaz, pişik də. Gedib tələb eləmişəm ki, bir oğlum saldaqdır, biri xəstədir, gözlənəm. Xahiş edirəm, o da mənim böyülə, kimisə böyülə. İcra hakimiyyətə getmişdi, nə oldu, nə dedilər? Deyirlər ki, hələ heç zat yoxdur, mən yazıq oldu insan yaşayar. Yaşadığım yerdə göz qabalanır. Belə zulüm var, əziyyətim var. Çörək qazanır. Heç icra hakimiyyətlə mən o dəfə getmişdim, bir saat yarım qapının arasında qaldım. İndi qəbul edəcək, bir dəqiqə qəbul edəcək, köməksiz zəng elədi ki, hələ 7 nəfər burada gözləyir, geçsin. Hələ məni, Akşağdan Nizabatçını, saat yarım məni saxladığından sonra qəbul eləmədər və durur, mən ona sual verim ki, səni qəbul elədimi? Halbuki tanıyırlar məni, indi ən azından bir fəal gəncəm, jurnalistəm uzun illərdir. Sırf bu bölgədə çalışan adamam. Allah tanıyır. Harada da Ağdam Nizabatçı, cənab Aqib müəllim, kömək eləyində, dəstək durun da. Əsas özüm Ağdam. Qıdadi Seyir. Əzizim, nə olar ki, Bərdədə, Bərdədə yaşayır, nə olsan elə Ağdamlıdır, Bərdədə yaşayır. Bəs Qurbanova bayramıdır, bəs bu iki gündə açıq. Axıncə və ət nə vaxt yemişsən? Çay, çay bundan qalır, and olsun Allah əməlim, ala bilmirəm, xəyəm. Neyindən alın, bir oğlum saldatdır, bir oğlum gözlənəlidir, deyə budur gəldi, deyə yəndən gəldi, xəstə. Bəs mən ona gözünə görə heç zad alamam. Dərman da alabilmirsən. Deyir, heç zad. Bir qrup gözlənəlidir, mən ona pensiyə düzəltdirə bilmirəm. Vermirlər pensiyalı. Deyil, deyil. Aydındır. Mən anlam ki, Azərbaycan dəyərli oğulları dəstək olacaqlar, kömək edəcəklər. Buna adım qədər əminəm, bir daha deyirəm. Akamilavı deyil. Şirinova Kəkli Səhraq qızı, Ağdam rayonunun Saybalı kəndində. Saybalı kəndində, amma hal-hazırda da Bərdə rayonunun Kətəparaq kəndində. Bərdə yerində yaşıram, o da oturmayan çölə, yerim yoxdur. Mənim gitmişəm. Ağdamın
hesap ettiğine, her yerine, zirasına, madiline, yer yoktu, ne tanem yoktu. Ne yazıklarda yaşayayım, yiyesi de bana atın. Yaşı çıktı, burada yaşamam ben. Bir uşağınla kadın kıyla, harada yaşamam. Yollarda gidin, yakın çolların dibinde. Aydındır. O bazen deyilere bizim ülkede yoksulluk yok olup. Diyenlere bir zahmet bu videoya baksınlar. Mən Azərbaycan dəyərli oğullarından anamız için kömək etməyini xarş eləm və videonu bəyənək, rəy yazaq, paylaşaq ki, istimal etsin. Qurban bayramı həm də paylaşmaq bayramıdır. Dəstək olağın. Həzrət Əli deyir ki, bir kətdə bir yoxsul varsa, bir kətdə bir kasıb acından ölürsə, bütün kənd qatildir. Əz dəyərli dostlar, gəlin dəstək olağın və təşəkkür edirəm.